Bugün Məhəmməd Peyğəmbərin son günləri və vəfatı haqqında danışmaq istəyirəm. Həzrət Məhəmməd sallallahu aleyhi və aleyhi və səlləm 23 il dəvət və cihad etdikdən, ilahi mesajı çatdırdıqdan və böyük risalət yolunda çoxsayda çətinliklərdən keçdikdən sonra nəhayət hicrətin 11-ci ili Mədinə şəhərində vəfat etdi. Bəlkə də əksər tarixçilər vəfat etdiyi günün bazar ertəsi olduğunu qeyd ediblər. Lakin hansı ayda və ya gündə vəfat etməsi barəsində fikir ayrılıqları var. Bəziləri bu vəfat tarixinin Səfər ayının 28-i, bəziləri isə Rəbiül-Əvvəl ayı olduğunu qeyd ediblər. Peyğəmbərin vəfatı müsəlmanların taleyinə açıq və mühüm təsir göstərdi. Peyğəmbərin vəfatından dərhal sonra mühacir və ənsardan olan bir qrup səhabə Bəni Saidənin səqifəsində toplaşaraq Əbu Bəkri xəlifə seçdilər. Bundan sonra İslam ümməti arasında parçalanma yeni fazaya keçdi. Müsəlmanların bir dəstəsi deyirdi ki, Peyğəmbərin haqq canişini İmam Əlidir, çünki onu sağlığında şəxsən Peyğəmbər təyin edib. Bir dəstəsi isə deyirdi ki, xeyr, Peyğəmbər bu seçimi müsəlmanların öhdəsinə buraxıb. Çox təəssüf ki, bu məsələ İslam cəmiyyətində dərin bir ixtilafa səbəb oldu. Bu da iki böyük cərəyanın, Şiyə və Əhl-i Sünnənin yaranmasına səbəb oldu. Şiyələr, Ələvilər, Əli tərəfdarları kimi tanınmaq başladılar. Nə isə, dünyanın müxtəlif ölkələrində Həzrət Peyğəmbərin vəfatının il dönümü günü matəm mərasimləri keçirilir. Keçə gündür mənə suallar yazırlar ki, Peyğəmbər təbii ölüm nəticəsində vəfat edib, yoxsa müəyyən səbəblərdən öldürülüb, Peyğəmbərin adi ölüm nəticəsində dünyasını dəyişdiyi, yoxsa zəhərlənərək öldüyü mövzusunda iki fərqli rəy mövcuddur. Bəziləri Peyğəmbərin təbii səbəblərdən vəfat etdiyini hesab ediblər. Lakin başqa bir dəstə Peyğəmbərin ömrünün sonlarında zəhərləndiyini düşünürlər. Lakin bu zəhərlənmə necə baş verib? Burada da iki rəy var. Məşhur rəy budur ki, Xeybərin fəthindən sonra bir yəhudi qadın Peyğəmbərə zəhərlənmiş qoyun əti verdi və nəticədə Peyğəmbər zəhərləndi və bu səbəbdən vəfat etdi. Bəziləri isə deyir ki, xeyr, bu işi yaxın adamlardan biri dərman adı ilə etdi. Lakin bu əhvalat Buxari və hətta təbəqatda olsa belə, bu əhvalatın həqiqətdən uzaq olduğunu hesab edənlər var. Gəlin indi Peyğəmbərin son günlərinə qısa şəkildə toxunum. Həzrət Peyğəmbər ağır xəstələnməmişdən bir gecə əvvəl İmam Əlinin əlindən tutaraq bir qrup insanla birlikdə Bəqi qəbirstanlığına gedib, orada dəfn olunanlara salam verdi və onlar üçün uzun bir istiğfar, yəni Allahdan bağışlanma dilədi. Daha sonra İmam Əliyə dedi, Cəbrail hər il mənə Quranı bir dəfə oxuyardı, lakin bu il iki dəfə oxudu və bunun səbəbi yalnız mənim ölümümün yaxınlaşması ola bilər. Bundan sonra İmam Əliyə belə dedi, əgər mən dünyadan köçsəm, mənə sən qüsul ver. Peyğəmbər bu xəbərdarlıqdan sonra Ümmü Sələmənin evinə gedib orada iki gün qaldı və dedi, İlahi, sən şahid ol ki, mən həqiqətləri çatdırdım. Daha sonra Peyğəmbər evə getdi və bir qrup insanı yanına çağırıb dedi, məyər mən sizə Üsamənin ordusu ilə gedin deyə əmr etmədimmi? Bəs niyə getmədiniz? Nəzərinizə çatdırım ki, Roma imperiyasının təhdidləri artdığı üçün Peyğəmbər oraya Üsamənin başçılığı altında qoşun yollamışdı. Lakin yol əsnasında bəzi səhabələr bəhanə gətirərək qoşundan ayrılıb, yenidən Mədinəyə qayıtdılar. Müslimin səhihində qeyd edilib ki, səhabələrdən biri dedi, getdim, amma geri döndüm ki, əhdi təzəliyim. Digər bir səhabə dedi, mən getmədim, çünki sizin vəziyyətinizi karvanlardan öyrənmək məcburiyyətində qalacaqdım. Həzrət Peyğəmbər onların bu itaətsizliyindən çox narahat oldu və xəstə halında məscidə getdi. Orada etiraz edənlərə xitab edərək buyurdu, Üsamənin başçılığına dair bu söylədikləriniz nədir? Siz daha əvvəl onun atasının başçılığına da etiraz edirdiniz. Allaha and olsun ki, o başçılığa layiq idi və oğlu Üsamə də bu iş üçün münasibdir. Qeyd edim ki, Üsamə hələ gənc idi. Onun atası Zeyd ibn Harisə ilk müsəlmanlardan biri idi. Şəhid olmuşdu. Peyğəmbər bu məsələdə məhz Zeydin oğlunu komandan təyin etdi. Lakin bəzi səhabələr həm bəhanə gətirdilər ki, bu nədir 19 yaşlı uşağın rəhbərliyi altında niyə olmalıyıq? Həm də Peyğəmbərin xəstəliyi bəhanəsi ilə ordudan ayrıldılar. Peyğəmbər xəstə olduğu müddət ərzində ziyarətə gələn
edənlərə daimə Üsamənin ordusuna hərəkət verin deyə tövsiyə edirdi. Daha sonra kağız yaxud lövhə və mürəkkəb hadisəsi baş verdi ki, keçən videoda bu haqda danışmışam. Daha sonra Peyğəmbər zirehini, qılıncını, üzüyünü və bəzi əşyalarını İmam Əliyə verdi və ona bunları evinə apar dedi. Bir neçə dəqiqə sonra xəstəliyi daha da şiddətləndi və bir az yaxşılaşanda İmam Əlini yanında görmədi. Otaqda olanlara dedi, qardaşım və dostumu çağırın. Ümmü Sələmə dedi, o əlini istəyir, ona deyin gəlsin. İmam Əli gəldi və bir müddət təkbətək qulağa pıçıldayaraq danışdılar. İmam Əlidən soruşdular ki, Peyğəmbər nə dedi? O cavab verdi, mənə 1000 qapı elm öyrətdi ki, hər bir qapıdan 1000 başqa qapı açılır və mənə bəzi şeylər vəsiyyət etdi ki, onları yerinə yetirəcəyim. Son günlərində Həzrət Peyğəmbər Bilaldan xahiş etdi ki, insanları məscidə toplaşmağa çağırsın. O bir xütbə oxudu və sonra insanlardan, əgər kiminsə onun boynunda bir haqqı varsa, onu tələb etmələrini istədi. Daha sonra İmam Əliyə tapşırdı ki, xanımlardan birinin yanında olan pulları götürsün və yoxsullar arasında bölüşdürsün. Peyğəmbərin ömrünün son anlarında qızı Fatimə çox ağlayırdı. Həzrət Peyğəmbər onu yanına çağırdı və ona bəzi sözləri dedi ki, Fatimənin göz yaşları daha da şiddətləndi. Daha sonra Həzrət Peyğəmbər ona başqa bir şey dedi ki, bu zaman xanım Zəhra təbəssüm etdi. Fatimə xanımdan israrla Peyğəmbərin ona nə dediyini soruşduqda, xanım belə dedi. Birinci dəfə Peyğəmbər buyurdu ki, elə bu ağrı və xəstəliklə vəfat edəcəyəm. Ağlamağımın səbəbi də bu idi. Gülümsəməyimin səbəbi isə bu idi ki, dedi, sən mənim əhli beytimdən mənə ilk qovuşacaq şəxs olacaqsan. Həzrət Peyğəmbər ömrünün son anlarında başı İmam Əlinin dizində idi. İbn Səd Həzrət Peyğəmbərin vəfatından sonra insanların çox kədərli olduğunu qeyd edir. Onun qızı Fatimə daim gözyaşı tökür və ya əbətah deyə nalə çəkirdi. Və Peyğəmbərin vəfatından sonra heç kim onu daha gülərkən görmədi. Peyğəmbər vəfat edəndə tanınmış səhabələrdən biri bayırda qışqıraraq Peyğəmbərin vəfat etmədiyini, Həzrət Musa kimi Allahın huzuruna getdiyini deyirdi. Az qalırdı ki, onun fikrinə başqaları da qoşulsun ki, bu arada Əbu Bəkir bu ayəni oxudu. Məhəmməd ancaq bir elçidir. Ondan əvvəl də elçilər gəlib gedib. Əgər o ölsə və ya öldürülsə, siz keçmişinizə mi dönəcəksiniz? Həzrət Əli Peyğəmbərin mübarək cəsədinə Fəzli bin Abbas, Üsamə ibn Zeyd və digər şəxslərlə bərabər qusul verdi və onu kəfənə bürüdü. Sonra İmam Əli Peyğəmbərin üzünü açdı və göz yaşları ilə ona baxaraq dedi, Atam anam sənə fəda olsun, ey Allahın rəsulu, sənin vəfatınla Peyğəmbərlik və ilahi vəhiyin ipi kəsildi. Əgər bizə səbir və təmkinli olmağı əmr etməsəydin, elə ağlayardım ki, göz yaşlarının mənbəsini qurudardım. Peyğəmbərin mübarək cəsədinə ilk olaraq İmam Əli özü namaz qıldı. Sonra onun təklifi ilə insanlar dəstə-dəstə Peyğəmbərin evinə daxil olaraq ona tək-tək namaz qıldılar və bu mərasim növbəti günə qədər davam etdi. Sonra Peyğəmbər öz evində, vəfat etdiyi otaqda Əbu Ubeydə Cərrah və Zeyd ibn Səhl tərəfindən hazırlanmış qəbirdə dəfn olundu. Tarixçilər nəql edib ki, Peyğəmbər vəfat edərkən son sözü belə olub. Lə ma'ar rafiqil ələ. Hərfi tərcüməsi budur ki, xeyr, ən ali dost ilə birlikdəyəm, yaxud onun dərgahına gedirəm.